Verdim Ali Məhkəməyə. Bir, bir dəqiqə. Ali Məhkəmədə də qətnamə kabul edildi. yəni qərar qüvvədə saxladılar. Buyurun. Bir, bir, bir dəqiqə Ali xanım. Abdül bunu deyirsiniz. Buyurun. Siz... Abidin Hüseyin'e mu sizin Şabakhan? Bəli, Abidin Hüseyin'im. Aslında mütendir. Şimdi şey yaşlaşırlar da biraz oca kabahat edilir. Əziz vətənlər, bu Abdun Hüseynovun diplomunun saxta olduğu deputat tərəfindən səsləndirilibdi. Bir deputat tərəfindən, Dilətəbar adlı bir deputat tərəfindən səsləndirilib ki, Abdun Hüseynovun e, diplomu saxtadır. O vaxt mən özümlə maraqlandım bu işlə. Yaza gəlirsə ali məhkəmə bu Abdun Fərz şeylə bağlı, Hüseynovla bağlı belə bir məlumat qaydı bəyanət yadı ki yalandır bunlar hamısı nədir nədir. Abdin Fəzəliyev və Fəzəliyev deyirəm. Abdin Şenov Dağlıstanda ya Rusiyada hardasa bir universitetin guya pe diploma var bunda. Və hamınız görə bilirsiniz ki bu diplomların 90% saxtadır Azərbaycandan kənarda xüsusilə Rusiya ərazisində alınan diplomların 90% saxtadır. Bu adam məni oxumayıb dam şey ediblər. Və diqqətlə araşdırsanız görəcəksiniz ki, Abdun Fərzə şey Abdin Hüseynov guya həm orada oxuyub eyni vaxtda, həm də hərbi xidmət dolub, bu da hələ işləyib ayaq qalıb. Görün Azərbaycan nə vəziyyətdədir. İnsan taleyini həll edəliyəm vəzifəyə gətirib diplomu olmayan bir adamı qoyurlar. Gərçi öyrənəcək də. Onun bunun təali elin məhfəli ilə hərcanacaq. Və məndə olan məlumata görəsən vətənlər, bu Abdülsəlimin diplomundan olan Azərbaycanlı çoxlu hakimlər var. Soruşa bilərsiniz ki, niyə? Bəyəm Azərbaycan Dövlət Universitetini bitirən tələbələr arasında hakim işləməyə layiq olan adam yoxdur. Bu hal hamını narahat elədi. Axı nə biləns olsun. Bu hökumət nə belə eləsin? Dostlar, diqqətlə fikir verin. 2 səbəbdəndir bu. 1 Heydərizm indi Elməli hakimiyyəti yalnız belli bir insan dairə tayfa nəsil dairəsindən istinad eləyir. Heç kisə etibar eləmədlər. 5-6 ailə arasından Azərbaycanı bölüb idarə eləyirlər. Ya ona görədir ki, bu Abdunhüseyinov hansısa tayfanın, yəni satqınlıqda, yalmanlıqda, yaltaqlıqda bunların dinlə sədaqət deyillər. Sədaqətdə sınaqdan çıxmış bir tayfanın nümayəndəsidir. 2 yerində şantaj. Yerində şantaj elementi. Bu adamı Azərbaycan vətənda istəndən vətul içəri qoyacaqlar. İstəndən bax Çizdan illər də aldıb xalqı saxta diplomdan hakim işlədirsən. Amma ayaq qaldırsan, rüşvət darırsan. Hələ bizim aldığın rüşvətdən bizim payımız da kəsilsən. Bu adam şantaj elementidir. Buna desə ananı sağ satacaq. Azərbaycan hakimlər mədəni də kimin adamlar? Bunlar hamısı bu vəziyyətdədir. Hamısı. Desə ki, qızın haqqında, hərin haqqında, nə varadın haqqında Qanunçu qara qəbin boşsa, bunların imkanı yox deyirləsinlər. Çünki hamısı yendirilmiş şantaj altındadır. Eşnəsiniz də bu həmin adamdır. Bu Abdurəsnov ailə hamını dediyi adamdır. Qanunçu qara qəb çünki savad yox oğ adamın. Və bunun o Ramiz Özəv həyassızdansa tərəflidir ki, ali məhkəməyə sədrə. Özü götür bax işə. Bütün bu saxtakarlıqlar özlərinə deyillər. Onlar gözəl bilirlər ki, Kimə baxan kimi dərhal bilirlər ki, bu saxtadır yoxsa yox. Çünki Rusiyada hansı universitetdə ciddi universitetlərdir, bunu hüquqçular hamısı bilirlər. Məsələn, Azərbaycan da bilirsə də bir neçə universitet var idi, onların hüququna diplom verirdilər. Amma bütün hüquq aləmi bilirdi ki, bu universitetlərdə hüquq elmi yoxdur, dərtdə deyilmir. Yaxşı, Azərbaycan Dövlət Universiteti ən yüksək səviyyədə hüquq təhsili verən bir ocaqdır, bir təhsil ocağıdır. Niyə buralın məzunları işsizdir Azərbaycanda? Rusiyada bizə bəhli olmayan, rus qanunlarını oxuyan bu gədə gərib Azərbaycanın da hakim olmalıdır, niyə? Və mən hüquqşunasan, diplomum var. Mən burada İngiltərədə hüquqşunası işləyə bilmərəm. Mən gərək edəndə bunların qanununu oxuyan Bunlardan universitetim bitirəm, sonra mənə vəsif versinlər ki, gedib oturum, mən işləyəm, işlə işlərimə görə. Hər dövlətin özünün qanunu var. Bax bu Abdülhüseynov Azərbaycan qanunlarına hər də oxudu ki, gəldi hakim işləyir Azərbaycanda. Soruşuram mən Fikrat Məmmədov, sənlə, Məhkəmə Şura Şurası üzvlərindən, Prezident İlham Əliyevdən soruşuram sizdən. Bu adam, bu Abdülhüseynov və bununkı kimi diplom olan adamlar, Rusiya doxuyanlar, bunlar Azərbaycan qanunlarına hardan oxudurlar ki, gəlib hakimişdi ilə birbaşa. Ay Azərbaycan özündə yuğunsu nə yoxdur? Azərbaycan dövlət universitetini bitirən tələbə yoxdur? Sonda nə işləmirlər? Dədim iki səbəbdən dostlar. Ya satqın bir ailəndə doğulmuş bunlara sədaqətli bir ailənin nəsli nümayəndəsidir, Abdülhəsenov, ya da şantaj elementi kimi əllərində istifadə edirlər. Şimin haqqında nə qərar desələr, ləbbek deyə bilər, qərar qəbul edəcələr. Vəcizə nədədir? Tərtər ona görə başlayır bəsən vətənlər. Tərtər işində ona görə o boyda qorxus hərəkətlər gözə girirə zoruna. Bağırır subut deyə, "Mən saxtayam, e, ay kinə 20 dən taknadır. Ermənistan seksual xidmətinə də yoxdur." İş deyir, bağırır. Amma hakimdə vəcizə də olmayıbdı. Hamısı baxın, tərtib ediblər, hökmərlər qəbul ediblər və heç mücasəlamıplar. Bu gün də kənflədilər. Həmin hakimlə işləyirlər. Baxır, baxın da nə baş verir ölkədə. İstəndən normal dövlətdə o hakimlə çoxdan həbslənməli idilər. İlməliyev isə onları bu gün işlədi. Nəcis nədir, nədir ki? Və bu hakimlər anlayıırlar, başa düşürlər ki, dünən demişdikləri belə qərar qəbul edəmişik. Bu gün də deyə biləyə biləy. Hamısı ola deyirlər. Biz kimiz? İmza tanığı biz. biz. Arxandırlar. Və İndi tərter işi ilə bağlı ki, ləğv oluva hökmlər ha. O hökmlərin ləğvindən sonra o adamlar artıq 2 qat şantaj altında düşüblər. Onda bilirlər ki, tərterə görə də bunlar hər, hər an tuta bilərlər. Bundan sonra Elməliyevin dediyi bütün qorus göstərişləri biri 10 qat icra eləyəcəklər. Dəhşət budur. Bu heydarizm in idarəçiliyin mexanizminin mahiyyəti budur. Dəbildinmi sizə? Ən çox şey deyə bildimsə çox xahiş edirəm siz də başqalarına, dostlara çatdırın mütləq. Xahiş edirəm sizdən.